Bir iki dənə tarixi hadisə bilir. Deyir, mən məsələn, Osmanı xoşlamıram, radiyallahu anh. Yox, mən əhl-i sünnəyəm. Amma Osmanı xoşlamıram. Necə əhl-i sünnəsən sən? Osman radiyallahu anh, mələklər utanırdı ondan. Peyğəmbər s.ə.v-in 3-cü rəşidi xəlifəsidir. Və Peyğəmbər s.ə.v deyib ki, ey Osman, bir dənə də qızım olsaydı sənə verərdim. 2 dənə qızım verib Osman'a radiyallahu anh. Deyib, bir dənə də olsa sənə verərdim. Peyğəmbər s.ə.v qızlarını 2 dənə sahabiyə verib. Biri kimdir? Əli radiyallahu anh, biri Üthman radiyallahu anh. Sual. Əliyə neçə dənə qızım verib? 1 dənə. Osman'a 2 dənə. Hansı üstündür? Kimə çox verib o? Hətta deyirdi ki, ey Osman, biri də olsaydı verərdim sənə. Amma Əli üçün deməyib o. Deyib, ey Osman, biri də olsaydı verərdim sənə. Radiyallahu anh. Biz belə ölçməyik, ya kimdir. Sadəcə ölçənlər var, onlara deyir ki, gəl ölçək. Amma tərəziyə qoyası olsaq, o zaman qoy. Sən özün bir kişiyə qızıl verimsən, Allahın qədər dünyasını deyişib. Sonra o biri qızıl verimsən, Allahın qədər dünyasını deyişib. Deyirsən ki ona, bir dənə də qızım olsaydı sənə verərdim. Nə deməkdir? O necə adamdır görəsən? Osman Allah Rasulü qatında elə adam idi. Sənin qatında yox, Allah Rasulunun qatında sallallahu aleyhi ve sellem. Aydındır. Sənin qatında yox, Allah Rasulunun qatında sallallahu aleyhi ve sellem. Və Allah Rasulü sallallahu aleyhi ve sellem qatında sevilən insandırsa, şək yox ki, Allah qatında seviləndir. Çünki Allah Rasulü sallallahu aleyhi ve sellem'i sevməyi gərəkdirir ki, Allah subhanətlə onun üçün sevir. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahumma salli ala Muhammedin ve alihi tahirin. Və la'nu daim ala a'daihim ecma'in. Vəhabilər dünən bir video qoyublar öz kanallarına və biz Allaha həmişə həmd edirik ki, nə vaxt şiəni rüsvay eləmək istəyiblər, özlərini rüsvay eləyiblər. Yəni bu video ilə, bu söhbəti ilə özünü xar eləyib, rüsvay eləyib, əqidəsinin də batıl olduğunu göstərib. Elhamdülillah, İmam Əlinin aleyhissalam fəzilətlərindən və möcüzələrindəndir ki, hər kim onu tarixdə xar eləmək istəyib, özü xar və rüsvay olub. Hətta Əməvilərin dövründə ki, minbərdə İmam Əliyə əleyhissalam lənət oxuyurlar, Allah onları lənət eləsin. O cür çətin məqamlarda belə bu günə qədər imamın fəzilətləri bizə gəlib çatıb. Yəni bu imamın möcüzələrindəndir. Kim onun əleyhinə danışmaq istəyir, özünü xar eləyib. Hətta alimlərdən biri, Allah hamısını hifz eləsin, onların ömrünə, elminə bərəkət versin, buyurur ki, şiə kitablarını hamısını yandırın, İmam Əlinin aleyhissalam haqq olduğunu sünni kitabları ilə sübut eləyib. Bu Əlinin aleyhissalam möcüzələrindəndir. Vəhabilərin boş-boş danışıqları da, əlhəmdülillah, İmam Əlinin aleyhissalam möcüzələrindəndir ki, onun əleyhinə hər vaxt danışmaq istəyiblər, xar olublar. Onlar əslində Əhl-i Beytin düşmənləridirlər, nasibidirlər. Sadəcə kitablarında var deyə özlərini Əhl-i Sünnəyə nisbət verirlər. Əhl-i Sünnə kitabları da doludur imamın fəzilətləri ilə. Ona görə deyə bilmirlər ki, belə bir adam fəzilətli deyil. Məcburlar düşünlər fəzilətlidir. Amma harada vururlar imamı, vurmağa çalışırlar, Osmanla müqayisədə, Ömərlə və s. bu cür. Bir vəhabi boş-boş danışır, deyir ki, bir nəfər kimlərsə deyir ki, mən Əhl-i Sünnəyəm, amma Osmanı sevmirəm və güya bu da ona irad tutur. Deyir ki, bu necə Əhl-i Sünnə olmaqdır ki, Osmanı sevmirsən? Sual meydana çıxır. Osmanı sevməyin vacib olduğu harada deyilib? Hansı Quran ayəsi, hansı hədis buyurub ki, Osmanı sevin? Yəni, daha doğrusu Osmanı sevməyən Əhl-i Sünnə deyil. Hardan çıxarmırsan bunu? Yəni, bir adam Osmanı sevmirsə, bu Əhl-i Sünnə deyil. Nədir? Peyğəmbər sünnəsinin əhli deyil. Hansı dəlillə əsasən? Şurada, hətta Şurada ki, Ömər xəncərlə vurulandan sonra 6 nəfər şura təşkil elədi. 6-sı da vəhabilərin cənnətlə müjdələdiyi şəxslər idilər. 2 nəfər namizədliyi verdi. Osmanlı İmam Əli əleyhissalam. 4 nəfər də onlara səs verdi aralarında. Zübeyir İmam Əli əleyhissalam səs verdi. Yəni Zübeyrlə İmam Əli əleyhissalam Osmanı qəbul eləmirdilər. Sən özündən hardan uydurmusan ki, bu şəxs ümmətin ən üstün 3-cü şəxsidir və onu qəbul eləməyən Əhl-i Sünnə deyil. Özlərindən şəriət icad ediblər. Sonra deyir ki, mələklər Osmandan utanardı və 3-cü Raşid xəlifə idi. Peyğəmbərin ki, 3-cü Raşid xəlifəsi idi. Peyğəmbər harda Osman adını çəkib ki, bu mənim xəlifəmdir. 6 nəfərin arasında 2 nəfər ona səs verib, geriyə qalıb Abdurrahman ibn Avf, o da gəlib İmam Əli əleyhissalam deyib ki, Əbu Bəkir Ömərin sünnəsinə gedəcəksənsə sənə səs verim. Ömər özündən qayda çıxarmışdı. Abdurrahman kimə səs verirsə xəlifə odur. Hansı dəlillə əsasən özündən çıxarmışdı.
İmam dedi ki, mən Allahın kitabı, peyğəmbərin sünnəsi ilə gedirəm. Qalan məsələlərdə də öz ictihad və elmimə, hansı ki peyğəmbər təsdiq edib ki, mən elmin şəhəriyəm, əldə onun qapısıdır. Necə ki Müstədrək kitabında Hakim Nisaburi sünni alimi bunu səhih hesab edib. Yəni var bu cür elmini təsdiqləyən nə qədər hədislər var. Osman razılaşdı ki, Ömərin, Əbu Bəkirin sünnəsi ilə gedəcəyəm. Əbdurrahman ona səs verdi. Bu peyğəmbərin Raşid xəlifəsi demək deyil. O ki qaldı utanma məsələsinə. Utanma məsələsi özlərindən uydurduqları bir məsələdir. Niyə görə? Ona görə ki, bu şəxs necə fəzilətli bir şəxsdir ki, digər sizin fəzilətli sahabə hesab etdiyiniz Əmmar ibn Yasir rahimehullah Osmanı söyürdü. Dorar.net saytına müraciət edirik. Əlbaninin kitabı Silsilətül Əhədisi Sahihə. Bu kitabdan dəlil gətirib qoyublar Dorar.net saytına. Cild 5, səhifə 19. İsnaduhu sahihun. İsnadı səhihdir. Əlbani Vəhabi şeyxi kitabında yazıb ki, Əbu Qadiyə deyir ki, Səmi'tu Ammar ibn Yasir yəqa'u fi Uthmanə yəştimuhu bil Mədinə. Eşitdim Ammar Yasir Osmanı söyürdü, Mədinədə onu söyüb təhqir eləyirdi. Mələklər necə bu şəxsdən utanır ki, sənin cənnət əhli hesab etdiyin Ammar o şəxsi söyür. Sonra nə deyir? Sonra deyir ki, başlayır müqayisə aparmağa. Deyir ki, Osmana peyğəmbər 2 dənə qızını verib. Deyib ki, 3-cü olsaydı 3-cünü də verərdim. Bu əlbəttə zəif hədisdir. İslamweb.net saytında Bənatun Nəbiyyə və əzvacuhunna yazun və əzvacuhunna yazun həmin məqalə gələcək. Orada Vəhabi saytı etiraf edir ki, "Ləv kənət indi thalisatun lazawwajtuhu." Ki peyğəmbər deyib 3-cü qızım olsaydı Osmanla evləndirərdim. Deyir Rəvahu Təbərani bi sənədin fihi da'fun. Təbərani bunu bir sənədlə nəql edib ki, orada zəiflik var. Yəni uydurmadır, zəif rivayətdir. Bu da belə. Sonra deyir ki, gəl müqayisə eləyək. Əliyə bir dənə qızını verib. Utanmaz da deyir sual. Gör nəsə böyük bir şey tapıb. Əliyə bir dənə qızını verib. Peyğəmbər Osmana 2 dənə qızını verib. İndi güya xanımla müqayisə edir ki, görək kimin xanımın sayı çoxdur, peyğəmbərin qızı kimdə daha çoxdur. O nə deyir? Üstün bir şəxsdir. Bu adam bu sözü ilə öz əqidəsini məhv eləyib. Özünü də rüsva eləyib, xar eləyib əməlli başlı. Niyə görə? Ona görə ki, bu adam düşünə bilmir ki, bir nəfər sənə qayıdıb deyər ki, yaxşı bildik, Osman əldən üstündür. 10 dənə qızını verib Osmana fərz elə. Osman əldən üstündür. Əbu Bəkirlə Ömərə heç qızını verməyib. Onda razılaş ki, Əli də əleyhissalam Əbu Bəkirdən Ömərdən üstündür. Onda bir dənə yeni sünnə əqidəsi icad edir özündən. Əvvəlcini at qırağa, birinci Əbu Bəkiri, sonra Ömərdir, sonra Osman, sonra İmam Əli əleyhissalam. Bunu at qırağa, yeni bir dənə sünnə əqidəsi icad edir özündən. Birinci Osmandır, sonra Əli də əleyhissalam, sonra o birislər. O birislərə heç qızını verməyib. Sahih-u Sunan-ın Nəsai kitabına müraciət edirik. Əlbanın təlifi, Vəhabi şeyxi, müftisi Əlbanın təlifi. Riyazda çap olunub. Məktəbətül Məarif lin-Nəşr və Təvziyə tərəfindən çap olunan nüsxə 2-ci cild 3221 rəqəmli rivayət. An Bureydətə qalə, Bureydən nəql olunur ki, dedi: Xatabə Əbu Bəkrin və Umaru Fatimətə fəqalə Rasulullah sallallahu aleyhi və səlləm. Əbu Bəkir Ömər xanım Zəhraya elçi gəldilər. Peyğəmbər dedi: İnnəhə səğirətun, o balacadır. Fəxatabəhə Aliyun fəzəvvəcəhə minhu. Sonra İmam Əli əleyhissalam elçilə gəldi. Peyğəmbər qızını onunla evləndirdi. Sahihul isnad. Əlbani deyib ki, hədis səhihdir. Burada fırlada bilərlər. Deyərlər, yox balacadır da, ona görə verməyib. Balaca sözündən 2 şey başa düşülür. Hər ikisi də Vəhabiləri xar eləyib. Hər iki ehtimal. Bir ehtimal budur ki, Ömərə Əbu Bəkir nisbətdə balacadır. Məsələn, fərz elə Əbu Bəkirin Ömərin həmin vaxt 50 yaşı var idi. Misal, xanım Zəhranın 8 yaşı var idi. 50 yaşa nisbətdə 8 yaş balacadır. Əgər belə deyibsə, onda Vəhabilər xar oldular. Niyə? Çünki Ömər ondan sonra xanım Zəhranın qızı ilə evlənib. Vəhabilərin dediyinə görə Ümmü Kulsumla. Yəni özü yaşda balacadır Ömərdən. Peyğəmbərin də sünnəsi budur ki, nisbətdə balaca olsa qız ərə vermək olmaz. Sünnəsinə xilafdır Peyğəmbərin. Ömər sonra həmin o qızı ki, Peyğəmbər ona verməyib, onun qızı ilə Ümmü Kulsumla evlənib. Vəhabilər deyirlər. Deməli, Vəhabilər bu ehtimalla xar oldular. İkinci ehtimal budur ki, yox, nisbətdə balaca deyil, sadəcə yaşı az olub. Məsələn, fərz edə 6 yaş olub. Peyğəmbər onda deyərdi ki, gözləyin, böyüsün, ərə verərəm sizə. Əgər Əbu Bəkir Ömər fəzilətli, üstün bir şəxs idisə, Allah Rəsulunun və Allahın yanında, Peyğəmbər deyərdi ki, gözləyin, böyüsün, sizə ərə verərəm. Deməyib, üstəlik ondan sonra İmam Əli əleyhissalam elçiyə gəlib, onunla evləndirib. Yəni, əlhəmdülillah, bu İmam Əli əleyhissalam möcüzələrindəndir ki, düşmənləri onu xar eləmək istəyirlər. Özləri rüsvay olurlar, biabır olurlar
və biabırsıqlarını çəkib qoyurlar hara? İnternetə. Vəlhamdülillahi rabbil aləmin və sallallahu ala Muhammedin və alihi tahirin.